Son dövrlər yaxın şərqdə artan gərginlik təkcə siyasi gündəmi deyil, qlobal iqtisadiyyatı da sarsıdır. Bu proseslər ticarətə, xüsusilə də sürətlə böyüyən onlayn ticarət sektoruna ciddi təsir göstərməkdədir. Çatdırılmalar gecikir, qiymətlər dəyişir, risklər artır. Bəs bu vəziyyətin arxasında hansı səbəblər dayanır və onlayn ticarət bu böhrandan necə təsirlənir? Onlayn ticarət üçün hansı risklər var və bu risklərə qarşı hansı addımlar atılmalıdır? Suallarımızı iqtisadçı ekspert Natiq Cəfərli cavablandırıb. Doğrudan da yaxın şərqdəki gərginlik ticarət zəncirlərinə və tədarük zəncirlərinə də ciddi mənfi təsir göstərib. Bir həm yolların təhlükəsizliyi ilə bağlı, istəyir Hörmüz boğazı olsun, istəyir Qırmızı dəniz, Süveyş kanalı və digər bölgələrdə gəmi vasitəsilə yük daşımalar xeyli dərəcədə riskli olduğu üçün onların sığorta haqları artıb. Həm sığorta haqları artıb, həm zaman genişlənib. Yəni əvvəl 15-20 günə çatdırılma olurdusa, indi bu hətta ortalama 40 günə qədər artıb. Yəni bu kifayət qədər ciddi ziyan vurur onlayn ticarətə, həm sifariş edənlərə, həm vətəndaşlara, yəni istehlakçılara, həm istehsalçılara təbii ki. Amma bu obyektiv reallıqdır da. Yəni burada obyektiv reallıq ondan ibarətdir ki, dünya ticarətinin 80%-dən yuxarısını gəmi vasitəsilə daşınır. Dəniz limanları vasitəsilə daşınır. İndi dəniz daşımacılığında problemlər var. Həm sığorta haqları ilə bağlı, gecikmələrlə bağlı və kifayət qədər bu da dalğavari şəkildə bütün sahələrə təsir göstərir. Amma bir şey də var ki, bu geosiyasi gərginliklə bağlıdır. İndi bir neçə günə, bugün, sabah, bir həftə, 10 gün, 15 gün, nə vaxtsa bu geosiyasi gərginlik azalacaq. Yəni müəyyən problemlər həllini tapacaq. Və bu həllini tapandan sonra gəmilərin önü də açılacaq, onların daşıma xərcləri düşəcək, sığorta xərcləri düşəcək. İndi təhlükəli olduğu üçün sığorta bahadır. Onlar aşağı düşəndən sonra artıq o onlayn sifarişlərin, yəni bu kargo şirkətləri daha rahat şəkildə fəaliyyət göstərəcəklər. Amma bu müəyyən fürsətlər də yaradır da. Məsələn, Azərbaycan üçün fürsət də yaradır ki, orta dəhlizin daha da genişləndirilməsi, sürətinin artırılması, yük daşımanın həcminin artırılmasına da şərait yaradır. Çünki artıq dəniz yollarındakı təhlükə dəmir yolları vasitəsilə yük daşımanın önəmini və əhəmiyyətini artırır. Ona görə də bundan istifadə etmək və bunun üçün, belə deyək də, şərq-qərb dəhlizinin hər iki istiqamətində inkişafına, daha çox yük dövriyyəsinə nail olmaq mümkündür.